Salam değerli müştərilərim, hamınızı hoş gördük. Sizleri Binə qəsəbəsində mərkəzi yola çox çox yaxın sağa gedən yolda bir dənə özünə tikilmiş qaydada super bir dənə ev göstərəcəm. Ev iki zotda yerləşir. Abi samolyot da qoymadı biz danışaq. Evin dört bir tərəfinə keçməyə yer var. Evin bütün tərəfləri tam şəkildə şqatur vurulub. Arxası, böyrləri, qabağı. Evin ön görünüşü gözəl bir dizaynla yığılıb, hazırlanıb. Burasında bunun balaca balkon kimi bir şey var. Burada məsələn qaynatdın çayı, oturdun samovar çayını içdin burada. Bura onun kombi xətlərinin yeridir. Tok yeridir. Yəni tam hamısı hazır, hamısı qaydasındadır. Evin bu bölünə keçən yola bax, ardasa 1 metrə qədər yol var. Yəni arxası ilə podvalın havalandırma sistemi. Addelnidir. Daxil oluruq evə. Ev koridor sistemlidir. Daxil olan kimi, bu bunun yəni bütün otaqların kulçatörü rozetkası. Addelnidir. Hamısını yəni buradan söndürüb bir-bir yandırmaq olur. Bura anteniya yeridir. Yəni bütün hər bir şey düşünülmüş şəkildə olur. Evin içi tam 100 kvadrat qalır. Daxil olan kimi birinci mətbəx. Belə bir mətbəx var. Mətbəxin panoraması düz baxır həyətə. Pəncərələr çox keyfiyyətli materialdan yığılıb hazırlanır. Qapılar özləri. Yəni o bəzi bu qapıya oxşar görə bilərlər 70-80 manat. Hə, bu o qapıdan deyil. Ha, bilən bilir bu nə qapıdır. Və burada sanitar qovşaq havalandırılması, onun o ventilyatoru, kulçatırların bir gözəlliyinə baxın, dəyərli izləyicilər. Hamı firma malıdır. Hamısı firma malıdır. Burada bir yataq otağı. Geniş bir yataq otağı. Bunun üçün burada twisted yeri də var. Yəni bir yataq otağında bir dənə də əlavə televizor da qoy otur. Burada ikinci bir yataq otağı. Yəni kulçatır evdə nə qədər çox olsa, bir o qədər yaxşıdır. Gördüyünüz kimi o 4 dənə kulçatır var. Balaca bir otaqdır. Daxil olduq qonaq otağına. Geniş bir qonaq otağı. Qonaq otağı ilə sizi tanışdıracağam. Əsas bir dənə burada detsik otağı var. Qonaq otağından daxil olursunuz detsik otağına. Həmişəki kimi 100 rozetkalar hamısında bol bol qoyulub. Nə qədər bol çox olsa o qədər yaxşıdır. Bu qonaq otağı. Onun panoraması. Panoraması həyətə baxır, iki tərəfli pəncərələri. Yəni tam işıqlıdır. Kombi xətləri hamısı qaydasındadır. Dəyərli izləyicilərim, bu gözəl, şəxsi tikilmiş bir ev 52 min manata satışa çıxır. Əgər reallıq olsa, yenə də indirim var. Bizi izlədiyiniz üçün təşəkkürlər.